Azərbaycanda son 5 ildə uşaqlara verilən ən çox və ən azadların siyahısı açıqlanıb. Oğlan uşaqlarına verilən adlar sırasında ilk yeri təqribən 17 min nəfərlə Yusif, sonuncu yeri isə bir nəfərlə Fadil adı tutur. Maraqlıdır, bəs siz övladınıza hansı adı verərdiniz? Fadil yoxsa Yusif? Belə Fadildənsə Yusif qoyardım. Çünki yəni, Yusif adı Fadilə baxanda yenə həm Peyğəmbərimizlə doğub Yusif, həm də ki, ümumiyyətlə, yəni, Peyğəmbərimiz adı olmasa belə, yəni, Yusif Fadildən daha yaxşıdır. Heç birini. Yusif qoyardım mən. Mən Yusif adı qoyardım. Hazırda oğlumun adı Yusifdir. Yusif qoymuşam. Əlbəttə Yusif. Ənənəvi, qədimi adımızdır. Peyğəmbərimizin adıdır. Ən gözəl adlardan biridir Yusif. Çünki Yusif həm Peyğəmbərimizin adıdır. Həm də xoşum gəldiyi adlardan biridir. Fadil adını hələ bir dəfə eşitməmişəm ona görə. Çünki Yusif adı bizdə çoxdur, qohumlarım çox qoyur və Fadil adı sevmirəm. Fadil adı nə bilim, biraz açıq xoşuma gəlmir o adı. Yəni, ən azından müqayisə edəyəndə Yusif bir müqəddəs ad hesab olunur. Amma Fadil ilə bunu müqayisə edəyəndə bir çox səbəblərə görə Yusifi seçmək olardı yəqin ki. Əgər belə o ikisindən birini qoymaq məcburiyyətində qalsam, Yusif adını qoyaram. Amma yəni, ondan başqa adlar da var da, yəni öz fikirləşdiyim adlar da var ki, onları qoya bilərəm. Ən çox sevdiyim addır. O birinci növbədə o Peyğəmbərimizin adıdır. Hamı tərəfindən sevilən Peyğəmbərimizin adıdır. Həm də elə adın özü də belə deyəndə, çağıranda belə adama yaxşı təsir bağışlayır da. Yusif. Yusif, Asif, Ağasif. O bir kilo var, orada belə adlar var, bilmirəm, bilirsiniz, bilmirsiniz.